Xaçmazda məktəb direktoru dəm qazından zəhərlənərək ölüb, hadisə şəhərin Heydər Əliyev prospektində qeydə alınıb. Belə ki, rayonun Alcıqışlaq kənd orta məktəbinin direktoru 1976-cı il təvəllüdlü Hacıyev və Ülkər Vəliyəddin qızı yaşadığı evdə ölü tapılıb. Bura hadisənin baş verdiyi ünvandır. Əldə etdiyimiz məlumata görə 45 yaşlı mərhum məktəb direktoru bu mənzildə tək yaşırmış. Elə onun meyti də həmkarları tərəfindən bu mənzildə aşkarlanıb. Mərhumun qonşularının sözlərinə görə Ülkər Əziyevanın telefon zənglərinə cavab vermədiyini görən iş yoldaşları Fövqəladə Hallar Nazirliyinə məlumat veriblər. Nazirliyə əməkdaşları evə daxil olduqda direktor dünyasını dəyişmiş vəziyyətdə aşkar edilib. Eşitdim, yəni gecədən zəngləyiblər, yəni çatmıyıb da, zəng çatmıyıb, qapını döyüblər iş yoldaşları. Sonradan giriblər içəri, yəni meyti aşkar olundu, meyti üzə çıxıb. Sonra başqa məlumat yəni yoxdur. Fövqəladəni çağırıblar. Gəlib fövqəladə, başqa yəni məlumatım yoxdur başqa bir. Xaçmaz rayon təhsil şöbəsindən verilən məlumata görə mərhum direktorun dünyasını dəyişməsinə səbəb dəm qazından boğulması olub. Xaçmazdan bir neçə nəfər iş yoldaşı birgə işə gedib gəlirlər hər gün. Bir gündə adət üzrə yenə səhər dərs başlamasından öncə zəng eləyiblər ki, çıxsın yola. Görürlər ki, telefon zənginə cavab yoxdur. Və yaxınlaşırlar evlərinə, darvazanı döyürlər, görürlər, səs yoxdur. Ondan sonra polisə məlumat verirlər. Ondan da bizim təhsil şöbəsinə məlumat verirlər mənə. Mən də rayon təhsil şöbəsinin müdürünə məlumat verdim və birgə hadisə evinə, yaşadığı evinə. Məlum olduğu kimi müəllimə Heydər Əliyev prospektində yaşayır, tək yaşayır, öz evində tək yaşadığı. Dəm qazından zəhərlənərək dünyasını dəyişmişdi. Hazırda 45 yaşlı məktəb direktorunun ölümü ilə bağlı Xaçmaz rayon prokurorluğunda araşdırma aparılır. Qeyd edək ki, Ülkər Acıyeva 2008-ci ildən rayonun Alızqışlaq kənd orta məktəbinin direktor vəzifəsində çalışırdı.